Bu kadrlar ölkəmizdə keçirilən İtalyan Dili Həftəsinin 19-cu buraxılışı çərçivəsində baş tutan tamaşadandır. 158 sayılı tam orta məktəbin şagirdləri tərəfindən səhnələşdirilən Pinokyonun burnunun izi ilə tamaşası İtaliyanın Bakıdakı səfirliyinin təşkilatçılığı ilə reallaşıb. Tamaşanın səhnəyə qoyulması üçün İtaliyadan ölkəmizə peşəkar rejissor və aktyor heyəti dəvət olunub. Perché i bambini capiscono molto di più. Uşaqlarla işləmək olduqca maraqlıdır. Çünki onlar böyüklərlə müqayisədə daha tez başa düşürlər. Teatr təkcə sözdən yox, jest və mimikalardan ibarət incəsənət dövü olduğundan uşaqlar bunu daha gözəl ötürə bilirlər. Tamaşaya hazırlıq prosesi çox rahat keçdi. Çünki Pinokyo bütün balacaların sevimli personajıdır. Uşaqlar özləri də tamaşaya böyük sevgi və maraq göstərirdilər. Bu tamaşa Azərbaycanda İtalyan dilinə olan marağın göstəricisidir. Bu, bizim üçün böyük qürur hissidir. Mən düşünürəm ki, iki ölkə arasında olan dostluq və qardaşlıq mədəni sahədə də inkişaf edəcək. Tamaşaya olan diqqət bizim gözlədiyimizdən də çox oldu. Balacalar üzərlərdən düşən işi layiqincə gördülər. Tamaşanı izləməyə gələnlər arasında İtaliyanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Augusto Massari də var idi. O, ATV Səhərə bildirdi ki, məktəblilər gələcəkdə Pinokyonun burnunun izi ilə adlı tamaşanı İtaliyada da səhnələşdirə bilərlər. Belə bir ideyamız var. Gələn il İtaliyada Azərbaycan mədəniyyəti günləri təşkil olunacaq. Bu zaman İtalyan dilini yaxşı bilən uşaqları öz ölkəmizə aparmaq istəyirik ki, onlar bu tamaşanı orada yenidən ifa etsinlər. Bunun üçün sadəcə bir az vaxt lazımdır ki, məktəblilər dili daha yaxşı öyrənsinlər. Hazırda bu layihəni həyata keçirmək üçün çalışırıq. Şagirdlərin səhnədəki bu çıxışı izləyənlərin də marağına səbəb oldu. Onların valideynləri və müəllimləri isə daha həyəcanlı görünürdü. Cəmi 4-5 gün ərzində dili bu cür mənimsəmək, məktəbin bu cürə marağı və məktəbdə olan bu İtalyan dilinə olan maraq sübut etdi ki, şagirdlər necə böyük, aktiv şagirdlərdir və onlar necə gözəl demək, dil götürmək qabiliyyətinə malikdirlər. İtalyan dili həftəsinə çox böyük maraqla hazırlaşdı məktəbimiz, uşaqlarımız çox həvəslə. Mənim oğlum da orada iştirak edir, orada akrobatdır. Demək olar ki, oğlum 2 günə, 3 günə bu tamaşanı tam götürdü. Qeyd edək ki, gələcəkdə bu cür tamaşaların ənənə halını alması istisna deyil. Bəxtiyar Məcidli, Rahil Bəhluzadə, ATV Səhər.